Axşamınız xeyir, efirdə günə baxış proqramıdır. Prezident İlham Əliyev məhkəmə hüquq sistemində islahatların dərinləşdirilməsi haqqında dünən fərman imzalayıb. Məhkəmə hüquq sistemində islahatlar ilk növbədə cəmiyyətdə ədalətin və ədaləti təmin edən mexanizmlərin gücləndirilməsini hədəf kimi götürür. Bugün biz prezident fərmanına vəkil və hüquq müdafiəçisinin prizmasından baxacağıq. Studiyada qonaqlarımız Azərbaycan Vəkillər Kollegiyasının intizam komissiyasının sədri Şahmar Məmmədov və hüquq müdafiəçisi insan hüquqları məsələləri üzrə işçi qrupunun üzvü Sahib Məmmədovdur. Xoş gəlmisiniz. Xoş gəlmisiniz. Şahmar Məmm, əvvəl ondan başlayaq ki, bütövlükdə fərmana bir vəkil baxışı nədən ibarətdir? Çox sağ olun, təşəkkür edirəm ilk əvvəl dəvət etdiyinizə görə. Bildiyimiz kimi, ümumiyyətlə, hüquq sahəsində, məhkəmə hüquq sahəsində bir çox addımlar atılmışdır. Bunun təməli 95-ci ildə ilk dəfə Azərbaycan Respublikasının konstitusiyasına qoyulmuşdur desə, yanılmarıq. Kifayət qədər həmin konstitusiyada insan hüquq azadlıqlarına bağlı, məhkəmə hakimiyyətlə bağlı geniş müddəalar öz əksini tapmışdır. Bundan sonra bir çox normativ hüquq aktlar qəbul olunmuşdur, yeni məcəllər qəbul olunmuşdur, yeni məhkəmə korpusu formalaşmış, 99-cu ildə bildiyimiz vəkili fəaliyyəti haqqında yeni qanun qəbul olunmuşdur və bundan sonra silsilə olaraq bir çox addımlar atılmışdır ki, aydın təbii ki, cəmiyyət inkişaf etdikcə artıq qanunların təkmilləşməsinə, yeni-yeni sərəncamların verilməsinə zərurət yaratılmışdır. Və son illər, son dövrlər, yəni bununla bağlı bir çox yüksək səviyyədə, ali səviyyədə addımlar atılmışdır. İlk əvvəl 2017-ci ildə cənab prezident tərəfindən o cəza sahəsində, cəzaların cinayət sahəsində cəzaların humanistləşdirilməsinə bağlı verilən fərmandır. Bundan başqa 2018-ci ilin fevralın 22-sində birbaşa vəkili fəaliyyətinə əlaqədar olaraq cənab prezident tərəfindən verilən sərəncamı biz göstərə bilərik. Və sonuncu, nəhayət dünənləri cənab prezident tərəfindən verilən fərman. Bu, həm vəkillik fəaliyyətlə bağlı, həm ədalət mahkəməsi ilə bağlı olan digər qurumların fəaliyyətlə bağlı, həm də ümumiyyətlə məhkəmə hakimiyyətlə bağlı çox böyük əhəmiyyət kəsb edir. Əlbəttə, bu sualın cavabı çox genişdir. Amma mən çalışacağım qısaca olaraq bunu izah edeyim ki, bu fərman əsas mahiyyəti ondan ibarət ki, bu fərmanın nəticəsində ilk əvvəl insanların daha da keyfiyyətli, və hüquqi yardım alması, onların hüquqlarının və azadlıqlarının daha da keyfiyyətli qorunmasına xidmət edəcək. Bu fərman nəticəsində məhkəmədə şəffaflıq daha da geniş təmin olunacaq və bu da aydın məsələdir ki, ədalət mühakiməsinin daha da inkişafına gətirib çıxaracaq, töhfə verəcəkdir. Və bu fərmanla bağlı bu günləri Vəkillər Kollegiyasında rəyasət heyətinin iclası oldu növbədən kənar və həmin iclasda da bununla bağlı çox mühüm fikirlər irəli sürüldü və cənab sədr Anar Bağırovun qeyd etdiyi kimi bu fərman vəkillik fəaliyyətinin inkişafına öz töhfəsini verəcəkdir. Çox sağ ol, Şahmar Məmm. Şahmar Məmm çox mühüm məqama toxundu. Yəni, bunu 95-ci ildən gələn bir prosesin son mərhələsi kimi, son mərhələsi deyəndə növbəti mərhələsi kimi təqdim elədi. Amma siz necə düşünürsünüz? Bu fərmanın adında da var, daha da dərinləşdirilməsi haqqında. Hansı prosesin dərinləşdirilməsindən söhbət edir və sizcə bu sonuncu hansı mərhələnin tərkib hissəsidir? Bu, əslində, tamamilə düz dediniz. Yəni, əslində, islahatlar məhkəmə hüquq sistemində və ümumiyyətlə, ədalət mühakiməsinin həyata keçirməsindəki islahatlar əslində Konstitusiyadan başlanmışdı. Sonra 99-cu illərdə o məcəllər qəbul olunmaz. 10 fevral 2017-ci ildə bu mərhələ ondan başlayıb. Əslində, deyək ki, 10 fevral sərəncamı, hansı ki, prezident tərəfindən imzalanmışdı, o çox ciddi dəyişikliklərə gətirdi. Mən təsəvvür edin ki, 300-dən artıq cinayət məcəlləsinə dəyişiklik edildi. Xeyli maddələr dekriminallaşdırdı və mən sizə yalnız bircə dənə rəqəm deyim ki, yalnız 2018-ci ilin birinci yarısının statistikasını götürəndə deməli, azadlıqdan məhrum etmə ilə bağlı hökmlərin sayı 15% azalmışdı. Prosessual məcburiyyət tədbiri kimi seçilən həbs qətimkan tədbirlərinin sayı 25% azalmışdı. Alternativ cəzaların tətbiqi 18% çoxalmışdı və probasiya xidməti yaranmışdı. Mən sizə deyim ki, artıq 200-ə yaxın, 197 nəfər şəxs bugün brasletlə gəzir və hətta ondan cəzasını başa vuranlar da var, o brasleti çıxarılanlar da var, artıq alternativ cəza tətbiq olunur və s. Əlbəttə, bu
başlamışdı orada bir, qanunvericiliyin total dəyişdirilməsi və dekriminallaşdırma, iki, strukturlaşma və mexanizmlərin yaranması məhkəmə qərarlarının icrası ilə bağlı və alternativ cəzaların tətbiqi ilə bağlı və indi də görürsünüz, bilavasitə məhkəmə hüquq sistemində artıq dərinləşmiş islahatların həyata keçirilməsi. Bu birincisi, siz tamam düz dediniz ki, birincisi bütün bunlar hamısı insanların, o cümlədən sahibkarlıqla məsul olan şəxslərin maraqlarına yönələn dəyişikliklərdir. Amma bunun fonunda hakimlərin sayının artırılması, ixtisaslaşmış yeni məhkəmənin yaradılması, məhkəmə aparatı işçilərinin sosial təminatının artırılması, hakimlərin sosial təminatının artırılması kimi məsələlər də var. Eyni zamanda Şamar müəllim dediyi kimi müdafiə institutunun gücləndirilməsi üçün ödənişsiz o konstitusiyanın 61-ci maddəsindən irəli gələn hər kəsin dövlət hesabına təminatı olmadıqda peşəkar hüquqi yardım almaq istiqamətindəki hüquqların təminatına yönələndə orada mühüm bir müddəa var. Bu çox vacib məqamdır. Mən bunu istəyirəm bir daha vurğunu gətirək, ona fokuslaşaq ki, bu sonuncu mərhələ, yəni məhkəmə hüquq islahatların 2017-ci ilin fevralındakı sərəncamdır, səhv eləmirəm. Bəli, sərəncamla başlayıb, 22 fevral 2018-ci ildə vəkilliyin təkmilləşdirilməsi ilə bağlı, davam edib və indi bu növbəti mediasiya haqqında yeri gəlmişkən, çox düzgün deyirsiniz, bu gün bilirsiniz ki, cənab prezident artıq mediasiya haqqında qanunun tətbiqi ilə bağlı yenə həcmdə çox böyük olan bir fərman imzaladı. Mediasiya şurasının yaradılması, mediasiya ilə bağlı irəli gələn vəzifələrin həyatına keçirilməsi ilə bağlı müvafiq icra hakimiyyəti orqanlarına tapşırıq verdi. Hansı qanunun hansı hissəsinə, hansı icra hakimiyyəti, müvafiq icra hakimiyyəti həyata keçirilir. Bunlar müəyyənləşdirildi və indi təsəvvür edin ki, bu həm də məhkəmə yükünün azaldılmasına yönələn bir addım olmaqla yanaşı, həm də mübahisələrin məhkəməyə qədər həlli mexanizmini həyata qoyur. Biz konkretlərlə bağlı danışacağıq, sadəcə ümumi fon belədir ki, bu bir məhkəmə hüquq islahatlarında 2 il ərzində başlamış silsilə tədbirlərin biz hələ ki növbəti, bizim üçün hələlik sonuncu olan mərhələsindəyik. Bu zəncirin axırıncı həlqəsidir, belə deyək. Hələlik axırıncı həlqəsidir. Şamar mənim, təbii ki, burada iki əsas tərəf var. Birinci məhkəmədir, yəni ki, üç əsas tərəf var. Dövlətdir, məhkəmədir və bir də vətəndaşlardır. Əsas bu islahatların məqsədi vətəndaşın müdafiə olunma imkanlarını rahatlaşdırmaqdır. Vətəndaşın mövqeyini, yəni onun haqlarını daha yaxşı qorumaqdır. Vəkil olaraq, Vəkillər Kollegiyasının təmsilçisi olaraq, sizin müdafiə işinizi nə qədər asanlaşdırır və hansı məqamlar var bu fərmanda ki, o sizin işinizi asanlaşdırır? Bu fərman qeyd edildiyi üçün geniş bir fərmandır. Burada məhkəmə hakimlərinin sayının artırılmasından bağlı, onların sosial təminatından bağlı, digər məsələlərlə bağlı kifayət qədər geniş müddəalar var. Amma orada bir neçə müddəa var ki, sırf vəkillik fəaliyyətlə bağlıdır. Ondan mən ilk əvvəl toxunmaq istəyirdim ki, fərmanda əksin tapılıb ki, Vəkillər Kollegiyasına tapşırılıb ki, Tövsiyə olunub ki, vəkillərin məhkəmələrlə, məhkəmə əməkdaşlarına və bununla əlaqədar olaraq digər orqanların əməkdaşlarına qeyri-prosessual hərəkətlərin qarşısına alınmasına əlaqədar mübarizə gücləndirilsin. Bugünkü də nədir? Aydın məsələ, çox təəssüf sizlə qeyd etmək olar ki, bugünkü də cəmiyyət arasında, bəzən görürsün vəkillər arasında xoşa gəlməyən söhbətlər də yaranır. Çox təəssüf sizlə qeyd etmək istəyirəm, bəzən görürsün vəkillər haqqında bir dəllal fikirdə formalaşdırılır. Bilavasitə sizin rəhbərliyi ilə deyil, komissiyadır. Amma mən açıq bir məsələyə toxunmaq istəyirəm. Bugünkü də Vəkillər Kollegiyasının daxil olmuş müraciətlər, hansılar ki, vəkillərin fəaliyyətlə bağlıdır və araşdırma nəticəsində məlum olur ki, hansı ki vətəndaşlar narazıdır göstərilən hüquqi yardımdan bağlı, məlum olur ki, həmin şəxs ümumiyyətlə vəkil deyil. Ümumiyyətlə, həmin şəxs Vəkillər Kollegiyasının üzvü deyil və bu şəxs özünü vəkil kimi təqdim edib və çox təəssüf ki, vətəndaşlar da bir müqavilə bağlayarkən maraqlanmır. Bugünkü də kifayət qədər
kütləvi informasiya vasitələrində məlumat verilib bundan bağlı ki, yəni hüquqi yardımdan bağlı vəkillə müqavilə bağlamamışdan qabaq araşdırma aparılsın. Bunun üçün də vəkillər kollegiyasının saytında vəkillərin reyestri var. Çox rahat formada ora daxil olub vəkilin adını, soyadını qeyd etməyə təsdiq eləyən yoxlanma olaraq araşdırma olaraq ümumiyyətlə bu vəkillər kollegiyasının üzvüdür yoxsa yox. Və bundan başqa rəis heyət adından bəyanat da olmuşdur bir müddət əvvəlki, yəni vəkillərlə müqavilə bağlayarkən əgər hansı bir şübhə doğursa ona vəsiqəsinə də baxa bilərlər, yəni araşdıra bilərlər. Və çox təəssüf ki, vətəndaşlar buna riayət eləmirlər. Müqavilə bağlayırlar, hər hansı bir vəsait ödəyirlər və bir müddətdən keçəndən sonra vətəndaşlar arzuladığı nəticəni əldə edə bilmədikdə müxtəlif orqanlara, qurumlara şikayət edirlər, vəkillər kollegiyasına şikayət edirlər və onlarda belə bir fikir formalaşır ki, onları aldadan vəkillərdir. Və amma araşdırma nəticəsində əksəriyyətində məlum olur ki, bunlar vəkillər deyil. Ona görə mən vətəndaşlardan xahiş edirəm bir daha ki, yəni bununla bağlı ehtiyatlı olsunlar, müqavilə bağlayarsan, doğrudan da hüquqi yardım almaq istədiyi şəxsin doğrudan da vəkil olmamasını rahat şəkildə yoxlaya bilərlər. Və bunun üçün də çox təəssüf sizə qeyd etmək olar ki, düzdür. Bununla bağlı qeyri-prosedural hərəkətlərlə bağlı müəyyən bir, bununla bağlı cəmiyyətdə bir fikir formalaşıb. Əlbəttə, bu günə qədər vəkillər kollegiyası, rəis heyəti bu sahədə çox ciddi mübarizə aparır. Amma bu fərman vəkillər kollegiyasının, rəis heyətinin, onun qurumlarının, müvafiq qurumların üzərinə böyük bir vəzifə qoyur ki, bu sahədə mübarizəni daha da gücləndirsin. Mübarizəni daha da genişləndirsin. Həmçinin bir daha qeyd edirəm ki, bu da bir hissəsi vətəndaşların üzərinə düşür. Bizə xahiş edir ki, vətəndaşlar da bu sahədə bizə köməklik eləsin. Müdafiəni asanlaşdıran başqa məsələlər də var. Məhkəmə qərarlarının elektron qaydada dərc olunmasıdır. Prosesin çəkilməsidir. Mən o məsələyə toxunacağam. Məhkəmə qərarlarının elektron qaydada dərc olunması əlbəttə bu çox hər bir vətəndaş üçün, vəkil üçün çox rahat şəkildə, elektron qayda, istənilən bir sahədə, istənilən mübahisə barədə məlumat əldə etmək, məhkəmə mübahisəsində tanış olmaq, məhkəmə təcrübəsini öyrənmək imkanı verir. Və bundan başqa da məhkəmədə protokolların elektron qayda tərtib olunması, bildiyimiz kimi bugünə qədər iqtisadi mübahisələrlə bağlı elektron qayda protokollaşdırılır. Lakin bu fərmanda artıq digər mübahisələrlə üzrədir. Artıq elektron qaydada bu audio yazılış aparılacaq və protokol hazırlanarkən, yəni bütün proses audio yazısı aparılacaq və protokol hazırlanarkən məhz o audio yazıya deyək istifadə olunacaq. Bu həm məhkəmənin iş yükünü azaldır. Biz bugünkü gündə artıq məhkəmədə katib tərəfindən protokol tərtib olunur. Amma aydın fiziki cəhətdən bəzən çatdırmaq da olmur. Çünki görürsün məhkəmələrdə o şahidlər olur, müxtəlif sübutlar təqdim olur. Fiziki cəhətdən çatdırmaq da mümkün olur. Həm də burada tam obyektliyi təmin edəcək. Yəni tərəflərin heç birində şübhə qalmayacaq. Yəni bu protokol düzgün tərtib olunmayıb. Yəni hər hansı bir orada şübhə var. Və bu da yenə də qeyd etdiyimiz üçün nəticədə həm məhkəmələrin etimadının yüksəlməsinə xidmət edir. Yəni heç bir şübhə qalmır ki, yəni məhkəmələrdə qeyri-obyektivliyə yol verildi və tam şəffaflığa şərait yaradacaq. Və fərmanda digər bir vəkillərin fəaliyyətinə bağlı bir mühüm maddə, yəni ödənişlə bağlı. Çünki bu günə qədər dövlət hesabı, bildiyimiz kimi vəkillər müqavilə əsasında və dövlət hesabına hüquqi yardım həyata keçirirlər. Dövlət hesabına həyata keçirilən hüquqi yardım qaydalar qanun müəyyən olunub. Bu vəsait deməli yerli icra hakimiyyəti orqanları tərəfindən vəkil qurumlarına ödənilir. Onlardan da həmin hüquqi yardım həyata keçirilən vəkillərə ödənilir. Amma təcrübədə nə baş verir? Həmin ödəniş aylarla, bəzən daha uzun müddətə gecikdirilir. Bəzən bu yerli icra hakimiyyəti tərəflərindən müəyyən bir belə deyildi, səbəblərə görə gecikdirilir. Bu da müəyyən bir neqativ halların baş verməsinə gətirib çıxarır, təəssüf istilə getirmək olar ki. Və amma bugünkü gündə artıq cənab prezident fərmanda göstərib ki, birbaşa vəkillər kollegiyasına ödənilsin. Dövlət büdcəsində artıq, yəni bu nəzərdə tutulsun. Bu nəyə təminat verəcək? Operativ surətdə artıq birbaşa hüquqi yardım keçirən vəkil artıq bu vəsaiti vəkillər kollegiyasının müvafiq qurumuna əldə edə biləcək. Bax, bugünkü gündə dövlət hesabına həyata keçirən hüquqi yardımla bağlı açıqını biz deməli çox bugünkü gündə müəyyən bir o hüquqi yardımın faydasını görən şəxslər tərəfindən müəyyən bir narazılıqlar da olur. Mən sizi tam əmin edirəm ki, bunlardan səbəbindən də biridir ki, həmin yardım həyata keçirən vəkilin vaxtı-vaxtında o qanarın ala bilməməsidir. Çünki o aylarla uzanır, öz əziyyət çəkir. Vəkil yaxşı yaşamalıdır. Yox, aydındır, şübhəsiz. Bu da mən hesab edirəm ki, artıq qeyri-prosessual, əgər istəyirsə çox qeyri-prosessual təmaslara getməsin.
deməli o yaxşı yaşamalı hüquqi mexanizmlər işləməlidir. Yeri gəlmişkən, o prezidentin vəkilliyinin inkişafı ilə bağlı sərəncamında vəkillərə ödənilən o qonorarların saat hesabı 3 dəfə artırılmış. Və bu əhəmiyyətli məbləğdir. Mən hazırlaşırdım o sualı demişəm var müəllimə. Bu 2018-ci ilin 22 fevralında nəzərdə tutulur. Sahib mənim çox düzgün deyilədir. Orada yəni 3 dəfə artırılmışdı, artıq saat 6 manatı qaldırılmışdı. Və bundan başqa bugünkü fərmanla da artıq birbaşa kolleji tərəfinin ödənilməsi, mən inanırım dövlət hesabının hüquqi yardımın həyata keçirilməsinin keyfiyyətini də artıracaq. Və mən inanırım ki, yaxın zamanlarda artıq bu sahədə faydalanan vətəndaşlar bunlar özləri canlı şahidləri olacaqlar. Yəni onda yəni belə ümumiləşdirsək demək olarmı ki, bu fərman elə vəkilin və müdafiə olunan vətəndaşın fərmanıdır. Yəni onun üçün verilmişdir. Əlbəttə ümumiyyətlə bu bildiyimiz kimi bu fərman bundan qabaq verilən qeyd etdiyimiz fərmanlardır. Bunlar hamısı ümumiyyətlə konstitusiyada qeyd olunduğu kimi insanların bu tərəfi gücləndirir. İlifahın yaxşılaşdırma hüquq sistemində var məhkəmə tərəf, dövlət tərəf var, vəkil və müdafiə olunan tərəf. Demək bu vəkil və müdafiə olunan tərəfi gücləndirən bir proses gedir. Onların hüquq və mənafelərini gücləndirir. Birinci yerdə. Onların mövqeyi, hüquqi mövqeyi müdafiə olur. Buyurun siz hüquq müdafiəçilərin baxışından. Yəni bir mənalı siz doğru qeyd elədiniz. Bu fərman hətta məhkəmə hakimiyyətinin güclə deyək yönələn hissəsi də belə məhz dolayısıyla o vətəndaşın deyək məhkəməyə müraciət edən şəxslərin, vətəndaşın və insanların mənafeləri nəzərə alınmaq. Yəni açıq dedi, insanlar hakimin güclü olmasından, yəni hüquqlarının böyük olmasından, geniş olmasından, imkanlarının güclü olmasından şikayət eləyirdilərsə, indi bu fərmanlar, bu silsilə fərmanlar vəkil tərəfin, yəni o biri tərəfin mövqeyi. Və burada indi nə məsələlər ortaya çıxır? Birincisi deyək ki, ixtisaslaşmış bir məhkəmə də yaranacaqdır. Məsələn, deyək, bu sahibkarlar, məsələn, xüsusən xırda sahibkarlar, orta və mikro, kiçik və orta sahibkarların mənafeləri baxımından çox əhəmiyyət kəsb edəcək. Məsələ ondadır ki, indi prosedurlar uzun idi. Yeri gəlmişəm buna qədər, elə bunu da daxil etmək olar, bu şikayətlər prosedurlar, vergilər məcəlləsində edilən dəyişikliyə görə bu ildən vergi şikayətləri ilə bağlı, vergi nazirliyinin apellyasiya şurasına şikayət verdikdə, dərhal bütün prosesual hərəkətlər dayanırdı. Yəni, sahibkarın hesabına dondurmaq, oradan pulu götürmək və s. artıq məhkəmədə bu, məhkəmə qərarı ilə olurdu əvvəllər. İndi apellyasiya şurasına müdafiə etməklə, yəni artıq bu məsələ. İndi bu növbəti addım nədir? İxtisaslaşmış məhkəmə yaranır. Bunun funksiyası nə olacaq? Birincisi, operativlik artacaq. İkincisi, peşəkarlıq artacaq. Üçüncüsü, əlçatanlıq artacaq, bəli deyək. Yəni, bu vergi, gömrük və sosial sığarta, bunlar çox spesifik sahələrdir. İndi bununla bağlı məhkəmələr və hakimlər haqqında qanunu yəqin ki, bir xüsusi bir fəsil də artırılacaq və o necə dəyəm, onun yurisdiksiyası, aidiyyat məsələləri hamısı orada tənzimlənəcək ki, çünki inzibati iqtisadi məhkəmələrlə, deyək, bu məhkəmələrin arasındakı o deyək, sərhədlər tam aşkar bilinsin deyə bu qanunvericiliyə vafiq dəyişikliklər olacaq və yeri gəlmişkən mülki prosessual məcəlliyə də üç dövlət orqanına tapşırılıb, o cümlədən digər qurumlara da tövsiyə olunub ki, mülki prosessual məcəlliyə də yenidən baxılacaq və mən gözləyirəm ki, mülki prosessual məcəllədə əsaslı dəyişikliklər baş verəcək. Yəni, bu fərmandan irəli gələn vəzifələrin həyata keçirilməsi üçün əhəmiyyətli dərəcədə qanunlar dəyişəcək. Məhkəmələr, hakimlər haqqında qanunlar dəyişəcək, mülki prosessual məcəllə dəyişəcək, deyək, ödənişsiz hüquqi yardımı həyata keçirmək üçün ayrıca onu həmin vəsaitin vəkillər kollegiyasına verilməsi və idarə edilməsi ilə bağlı ayrıca bir normativ hüquqi akt olacaq. Yəni bunlar hamısı kompleks tədbirlərdir və paket qanunvericilik aktlarının deyək, paket şəklində dəyişməsinə gətirib çıxaracaq. Nə qədər asanlaşdırır müdafiəni? Bax, tutaq ki, ayrıca məhkəmə strukturu yaranır. Bu vergi ilə, gömrük ilə və sosial sığorta ilə əsasən və başqa spesifik sahələrdə mübahisələri ayırt etmək üçün. Bu müdafiəni nə qədər asanlaşdırır? Xarici ölkələrdə ya ixtisaslaşmış məhkəmələr var, məsələn, vergi məsələləri üzrə məhkəmə, gömrük məsələləri üzrə məhkəmə, ya da məhkəmələrin nəzdində ixtisaslaşmış hakimlər var. Məsələn, deyək, bu məsələlər üzrə. İndi bizdə bu ayrıca ixtisaslaşmış
bir məhkəmənin yaradılmasının məqsədlərindən biri də bilirsiniz ki, son illərdə sahibkarlığın inkişafı ilə bağlı ölkədə böyük bir başqa bir sahədə reforma gedir. Sahibkarların inkişafı mikro, orta və kiçik mikro, kiçik və orta sahibkarlığın inkişafı ilə bağlı ayrıca bir qanun layihəsi hazırdır, ayrıca bir agentlik yaradılıb, vergilər məcəlləsində əhəmiyyətli dəyişikliklər edilib. Bax, bu onun tərkib hissəsidir. Eyni zamanda bizdə bilirsiniz, azad iqtisadi zonası yaradılıb, onunla bağlı deyək, xarici investorların cəlb olunması ilə bağlı belə bir məhkəmələrin olması da bir zərurətə çevrilib və mən hesab edirəm ki, bu məhkəmə yəni investisiyanın qarantı rolu oynaya bilər. Yəni mülki sahibkarın belə deyək, daha tez, daha operativ, daha deyək ki, çevik və peşəkarlıq baxımından işlərinə baxılması üçün yeni bir mexanizmdir, məhkəmə mexanizmidir əlbəttə, amma yeni bir ixtisaslaşmış institut. Şahım, mənim, yəni praktik olaraq, yəni işə çıxan vəkil üçün bu məhkəmə strukturunda olması nə deməkdir? Bugünkü gündə inzibati iqtisadi məhkəmələr fəaliyyət göstərir. Və həmin məhkəmələrdə də vergi ilə bağlı, məcburi sosial ödənişlərlə bağlı məsələlər də baxılır. Amma həmin məhkəmələrin digər mübahisələrlə bağlı iş yükü də kifayət qədər çoxdur. Həmin məhkəmələrdə nəinki vergi ilə, icbari digər sosial ödənişlərlə bağlı iqtisadi mübahisələrə baxılır, hansı ki, sahibkarlar arasında olan mübahisələrə baxılır, vətəndaşların digər inzibati orqanların qərarlarından verilən şikayətlərə baxılır. Bu da kifayət qədər böyük bir iş yükidir. Və əlbəttə, digər iş yükünün azalması və bu sahədə, sırf vergi sahəsində və sahibkarlıq fəaliyyətlə bağlı sahədə hakimlərin, belə deyək də, sırf mütəxəssislərdən ibarət hakimlərin formalaşması aydın məsələdir. Həmin məsələlər sahib mənim qeyd etdiyi kimi daha çevik, operativ və baxılmasına təminat çatır. Qərarların profesionallığı daha yüksək olur. Və bugünkü üzr istəyirəm, digər inkişaf eləmiş Avropa ölkələrində də, əksəriyyətində də bu artıq ixtisaslaşma hakimlər arasında var. Yəni sizdə də sığorta məhkəməsi də var. Yəni Polşada var, hə? Polşada mən bilmirəm, orada amma qərb ölkələrində xüsusən, yəni sırf ixtisaslaşmış ya məhkəmələrdir, ya da ki, hakimlərdir. Yəni, belə deyək, hətta ədliyyə uşaq, deyək, ədliyyə justisiyası deyilən bir ayrıca uşaq məhkəməsi də var. Yəni, belə ixtisaslaşma çoxdur. Amma bizdə yeniliklər də var bu sahədən. Biz, əslində, biz kimisə praktikasını götürüb sadəcə kör-körənə tətbiq etmirik. Burada yeniliklər də var, bizim öz modelimizdə ortaya çıxacaq. Amma Şamar bəy, burada vəkillər kollegiyasına da bir, yəni ki, öhdəliyinə bir vəzifə düşür. Ona görə ki, spesifik sahələr üzrə işləyən hakimlər olacaqsa, olsa ona uyğun vəkillər də olmalıdır. Yəni, aydındır. Elə imkanlar var mı? Çox maraqlı sualdır. Bugünkü gündə biz vəkillər kollegiyasının elektron qayda olan reyestrinə baxsaq, orada artıq hər bir vəkil öz reyestrində hansı ixtisas üzrə daha çox peşəkardır, belə deyək də, özü formalaşdırıb, artıq orada bir neçə ixtisas seçimi verilib, artıq həmin vəkillər həmin ixtisas seçimi uyğun olaraq öz seçimini ediblər. Amma bu, belə deyilir, bir məcburi xarakter daşımır, icbari deyil. Bugünkü gündə bizdə qanunvericinin tələblərinə görə vəkillərin ixtisaslaşması, yəni tələb olunmur. Amma digər ölkələrdə var, yəni ailə məsələlərlə bağlıdır, nikah məsələlərlə bağlı, iqtisadi mübahisələrlə bağlı, əmlak, torpaq mübahisələrlə bağlı vəkillər ixtisaslaşıb. Əlbəttə, bugünkü gündə vəkillərin sayı, yəni bildiyimiz kimi artır, yəni vəkillərin fəaliyyəti belə, vəkillər kollegiyasının fəaliyyəti bu cəmiyyətin gözü qarşısında inkişaf edir və mən də inanıram ki, yaxın vaxtlarda da bu fərmanla irəli gələn tələblərlə də bağlı, artıq vəkillərin ixtisasıyla da bağlı, yəni bir müəyyən bir addımlar olacaq. Mən də inanıram və bu addımların olması, yəni həmin vəkillərin ixtisaslaşması da, bu da nəticədə vətəndaşlara keyfiyyətli hüquq yardım göstərməsi xidmət edir. Fərmanda bir müddə var, bu çox maraqlı bir maddədir, bəlkə də hüquq fəlsəfəsi məsələsidir, bəlkə bir nəzəri bir araşdırma məsələsidir. Mən onu stat gətirmək istəyirəm. Məhkəmələrin hüquqi məsələlərin həllinə yanaşmasının sabitliyini və normativ hüquqi aktların tətbiqi ilə bağlı hüquqi mövqeyinin proqnozlaşdırılan olmasının təmin etmək məqsədilə Ali Məhkəmənin vahid məhkəmə təcrübəsi formalaşdırmaq vəzifəsinin və həmin vəzifənin icra olunması mexanizminin təsbit edilməsi. Vahid məhkəmə təcrübəsi nə deməkdir? Fərmanın başqa bir hissəsində sistem xarakterli negativ halların müəyyənləşdirilməsi ifadəsi də var. Yəni, bunlar eyni şeylərdir mi? Yoxsa vahid məhkəmə təcrübəsi bəlkə bu
Anglo-Sakson hüquq sisteminin yəni bizə tətbiqidir ki, orada president hüququ məsələsi var Anglo-Sakson sistemində. Bu president hüququnun bizim hüquqa tətbiqidir, yoxsa nədir? Bu, yəni ki, çox maraqlı və nəzəri bir məsələdir. Sizin fikrinizi bilmək istəyirəm. Şayək elə bir maraqlı bir məsələdir. Bugünkü gündə biz vəkil olaraq, hər hansı bir şəxs bizə müraciət etdikdə, biz ilk əvvəl nə ilə maraqlı? Qanunvericiliklə maraqlandıq, normativ aqlarla maraqlandıq və məhkəmə təcrübəsini öyrənirik. Yəni, bu sahədə, bu mübahisə ilə bağlı məhkəmələrin bu günə qədər qəbul etdiyi qərarların nəticəsi. Yəni, bu hər bir vəkil üçün, yəni hər bir vəkil də göstərir hüquqi yardıma görə müəyyən bir proqnozlaşdırılmalıdır fəaliyyətin. Və vəkili fəaliyyəti haqqında qanun tələblərinə görə vəkil hüquqi yardım göstərdiyi şəxslə müqavilə bağlayarkən nəticə barəsində söz verə bilməz, vəd verə bilməz. Bu birbaşa vəkillərin davranış qaydalarının əsasnamənin tələbidir. Amma müəyyən bir ehtimallar irəli sürə bilər. Təcrübəyə əsaslanaraq. Bəli, ehtimallar irəli sürə. Amma bugünkü gündə bəzən görürüz ki, eyni mübahisə ilə bağlı məhkəmələrin müxtəlif qərarları olur. Hı-hı. Yəni, eyni mübahisə ilə bağlı olur, müxtəlif qərarlar olur. Həm də qanunsuz deyil. Yox, açıq hüquqdur da, belə iki hüquqdan sonra müxtəlif qərarlar, bu da, indi yəni, ola bilər ki, hüquqda hər ikisi də hüquqa əsaslanır. Və hal-hazırda qanunvericinin tələblərinə görə, Ali Məhkəmə tərəfindən, məhkəmə Ali Məhkəmə plenum qəbul etdiyi qərarlar məhkəmələr üçün tövsiyə xarakterli daşıyır və Ali Məhkəmənin plenumu müxtəlif sahələr üzrə məhkəmə təcrübəsinə bağlı qərarlar qəbul edir və məhkəmələr tərəfindən də tədbiq olunur bunlar. Və bizdə qanunvericinin tələblərinə görə Avropa İnsan Haqları Məhkəməsinin prezident qərarları da məhkəmə tərəfindən tədbiq olunur. Amma bu mütləq deyil, belə deyək də. Artıq o sırf məhkəmələr... İndi bunun mütləq olması nəzərdə gəlir. Bu artıq yəni cənab prezidentin fərmanında, yəni tövsiyə olub tapşırılıb ki, yəni bu sahədə vahid bir sistem yaradılsın. Artıq vahid bir təcrübə formalaşdırılsın. Bu əlbəttə və o vahid təcrübə modelləri məcburi olsun məhkəmələrdə. Artıq vahid təcrübə olandan sonra biz vəkillər də artıq onu elektron qayda əldə edib baxıb öyrənəndən sonra hesab edirəm ki, əlbəttə birbaşa müdafiə hüququ təsdiq. Bu proqnozlaşdırılan, bəli, gələcəm bu ümumiləşmə çox vacibdir. Birincisi dediyiniz kimi o sistem qüsurlarının üzə çıxarılması baxımından vacibdir. Yəni hansı məsələn tutaq ki, eyni baş vermiş işlər üzrə hakimlər səhv eləyir məsələn. Məsələn, hansısa bir rayonda da, şəhərdə də bir-birindən aralı olan yerlər eyni sistem səhvləri var. Ya qanunvericilik düzgün tətbiq olunmur, belə də Konstitusiya Məhkəməsi üçün artıq bir bəlkə Ali Məhkəmə bu ümumiləşdirmə sistem səhvlərini üzərinə çıxardandan sonra elə məqamlar olacaq ki, burada artıq Konstitusiya Məhkəməsinin şərhinə ehtiyac olacaq. İkincisi, bu məhkəmə ümumiləşmiş, məsələn deyək də, bir binanı sökürlər, iki üzbəüz bir blokda qonşu olan şəxsin biri ilə bağlı bir başqa məhkəmə, o bu otaqda oturan hakimin qərarı ilə bu otaqda oturanın arasında fərq var. Hər ikisi qanunvericiliyə istinad edib, amma hərəsi öz bildiyi kimi istinad edib. Bunları aradan qalxızmaq üçün bəlkə bu məhkəmə praktikasının ümumiləşməsi və bunların hakimin elektron bazasında o ümumiləşmiş rəylər olması vacibdir. Çünki o hakim ya hökmü çıxartmamışdan əvvəl, ya qətnaməni çıxartmamışdan əvvəl bir baxa bilər ora. Baxa bilər və bundan da bir nəticəyə gələ bilər ki, məsələn, deyək ki, bir çox məhkəmələrdə belə bir ümumiləşmiş qərarlar var ki, bir qayda olaraq bu cür çıxarılır və bundan nəticə çıxarda bilər. Və bu çox vacibdir. Əlbəttə, biz Anglo-Sakson hüquq sistemindən tətbiq etmək, bizə məhkəmə presidentləri yoxdur, amma deyək ki, məhkəmə praktikasını... Bu ona oxşar bir şeydir. Bəli, buna, ümumiyyətlə bu hüquq sistemləri arasında bilirsiniz ki, bəzən qarışır. Məsələn, hətta dünyada məsələn deyək, beynəlxalq cinayət məhkəməsində ikisi də tətbiq olunur. Məsələn, prokuror institutu da var. Prokuror institutu bu Roman German hüquq sisteminə aid bir məsələdir. Bəli. Amma məhkəmənin özünün fəaliyyəti Anglo-Sakson hüquq sistemi. Yəni indi bu sistemlər qarışır və qarışması da müsbətdir. Yəni müsbət mənada qarışması yaxşıdır. Əlbəttə bu o demək deyil ki, biz Anglo-Sakson hüquq sisteminə keçirik. Bizim sadəcə problemimiz var. Biz o problemi həll etmək istəyirik. Bəli, bəli. O hansı sistemə uyğun gəlir, bu artıq başqa məsələdir. Bu belə deyək, yenə də hakimlər üzərində bir hüquq öhdəlik, məcburi öhdəlik qoymayacaq. Sadəcə onlar bundan bəhrələnəcəklər və bu da dediyim kimi o fərmanda göstərilən o sistem pozuntularının aradan qaldırılmasına, eyni zamanda yəni eyni məsələlər, oxşar məsələlər üzrə oxşar qərarların çıxarılmasına gətirib çıxardacaq. Həm də burada hakimlərin sayının artırılması məsələsi var.
Yəni biz vəkillərin mövqeyindən baxdıq, müdafiəçilərin mövqeyindən baxdıq, amma hakimlərin sosial müdafiəsinin gücləndirilməsi, onların ştatının gücləndirilməsi və ümumiyyətlə ştatın artırılması, yəqin ki, o da dolayısıyla insan haqlarını xidmət edən bir şey. Məhkəmə Hüquq Şurasının üzərinə də xeyli orada tövsiyələr var, Məhkəmə Hüquq Şurasına. Eyni zamanda hakimlərin ştat vahidinin az qala bəlkə də bir 30%-ə yaxın, yəni çox ciddi şəkildə artırılması məsələsi var. Onun bir hissəsi yəqin ki, bu ixtisaslaşmış məhkəmənin hakimləri ola bilərlər. Digər tərəfdən hakimlərin sosial təminatının gücləndirilməsi nəyə yüksək? Yenə də bu vətəndaşa, yəni o korrupsiya hüquq pozmalarına, qeyri-şəffaf hərəkətlərə yol verməməsinin qarşısını alınan bir addımdır. İkincisi, məhkəmə aparatında, buyurun, ədalət deyək ki, əmək haqlarının artırılmasına çox böyük ehtiyac var. Məsələn, deyək ki, hakim köməkçiləridir, aparatın işçiləridir. İndi bu toplanan rüsumlar birincisi bundan sonra o fərmanda göstərilib ki, differensiallaşdırılacaq. Əvvəl də vardı differensial, məsələn, müəyyən həddə, amma primitiv mən deyərdim differensiallaşmıydı. İndi elə iş var ki, məsələn, onun 1000 manatlıq dəyəri var, o birisinin 5 milyon. Bununla arada nə qədər, yəni bu vahidə uyğun, sənin iddianın dəyəri azdırsa, çox az ödəyəcəksən. Çoxsa biraz çox ödəyəcəksən. Bu toplanan pulların da bir hissəsi yönəliləcək məhkəmənin o texniki təchizatının güclənməsinə və aparat işçilərinin, hakimlərin yox. Məhz aparat işçilərinin, çünki aparat işçiləri dövlət qulluqçularıdır. Hakimlər artıq bunlara aid oluna bilməz, orada maraqlar yarana bilər. Onlarla bağlı ayrıca təminat məsələsi həll olunacaq. Bu yalnız aparat işçilərinin və texniki təchizatın güclənməsinə yönələcək, yəni o hissə. İndi o hissə neçə faiz təşkil edəcək, bundan bağlı ayrıca normativ hüquqi akt olacaq. Buyurun, siz bu... O dövlət rüsumundan bağlı mən məsələyə toxunmaq istəyirəm. O dövlət rüsumundan bağlı, sahib mənim qeyd elədiyi kimi, bugünkü gündə 10 min manatla bağlı mübahisələrlə bağlı 100 min, 500 min, 1 milyon eyni rüsum ödənilir. 30 manat rüsum ödənilir. Məhkəmə iddia verməyə istəyən şəxs fikirləşir ki, 30 manatda rüsumda verim, indi necə alınar, misal üçün. 1 milyon qoyur. Amma əgər rüsum doğrudan da o məbləğə uyğunlaşdırılıb, yəni rüsum müəyyən olunsa, artıq fikirləşəcək ki, mən ödədiyim bir rüsum gözə görsənən bir rüsumdur. Artıq mən iddia verirəm, əgər doğrudan da əsasız bir iddiadırsa, mən verəcəm, bu məbləği də itirəcəm. Və bugünkünün də Avropada da yanaşma belədir. Biz bir neçə bundan qabaq, kollegiyanın rəis heyətinin sədri Anar müəllim rəhbərliyi Almaniyada o təcrübə mübadiləsindən bağlı səfərdə olmuşdu və orada da biz onların Almaniya vəkillərinin fəaliyyətindən bağlı, məhkəmə sisteminə bağlı yaxından tanış olmaq imkanımız vardı. Ümumiyyətlə, məhkəmənin bu dövlət rüsumu orada aşağı çox yuxarı həddədir və bu nəyə xidmət edir? Bu gətirmə xidmət edir ki, belə deyir, özünü haqsız sayan vətəndaşlar, şəxslər, fiziki şəxslər məhkəmə müraciət eləmirlər. Bu nəyə gətirib çıxardır? Məhkəmə iş yükünü azaldır. Məhkəmə iş yükünü azaltmaq digər işlərə keyfiyyətli baxılmasına xidmət edir. Yəni, bu böyük əhəmiyyət kəsir və bundan başqa da... Yəni, 30 manata gücü çatan adam 5 milyonluq işə girişmir. Yox, məsələ nədədir? Əgər 5 milyonluq mənim iddiam varsa, deməli, mənim 5 milyonluq da onu rüsum ödəməliyəm, 30 manata ödəməliyəm. Məsələ nədir? Burada vəkillərin də biraz işi düzələcək. Məsələn, deyək də, vəkil əvvəl rüsum ödəyirdi 30 manatlıq. İndi qanarların da müəyyənlər rüsumasında, yəni müştəri ilə o müzakirədə də yaxşı bir şans yaranır ki, sən 5 milyonluq mal üçün, deyək, iddia üçün bu qədər rüsum ödəyirsən, deyək, indi vəkilə də sən daha artıq qanarlar ödəyə bilərsən. Məsələn, bir, dünyada iri şirkətlər var, bəzən milyardlarla vəsait itirirlər məhkəmə xərclərinə və vəkillərə. Məsələn, Siemens kimi bir şirkət 544 milyon, heç bir milyarda çatmayan bir iddiası üçün 544 milyon pul xərcləmişdir vəkillərə və o məhkəmə xərcləri. Yəni, məhkəmə xərcləri əslində elə olmalıdır ki, təminatsız təbəqə üçün məhkəmə hüququn məhdudlaşdırmasın. Bu fərmanda məhz odur. Yəni, sənin təminatsız sansa, o demək deyil ki, sən məhkəməyə müraciət edə bilmərsən. Sən sadəcə belə də ümumiyyətlə daha az rüsum ödəyəcəksən. Amma sənin əmlakının, iddianın qiyməti daha böyüksə, onda daha böyük ödəməlisin. Anar mənim, sonda bir sual vermək istəyirəm. Biz dedik ki, hakimlərin sayı təqribən 30% artacaq və ixtisaslaşma da genişlənəcək. Və buna uyğun vəkillər, mən bilirəm ki, son vaxtlar vəkillərin də sayının artmasında yeniliklər var. Adekvatdırmı və
vəkillər kollegiyası hakimlərin sayının artmasına uyğun vəkillərin də sayının artması prosesi gedəcəkmi və gedirmi? Yəni bildiyimiz kimi artıq mən bu arada cəmiyyətin hesabı kifayət qədər ictimaiyyətin məlumatı var. Son dövrlərdə vəkillərin sayı kifayət qədər artıb. Yəni mən məlumat üçün sizə deyim ki, 2017-ci ilin sonlarında vəkillərin sayı təxminən 9 nəfərdən biraz artıq idi. Hal-hazırda fəaliyyət göstərən vəkillərin sayı 1500-dən artıqdır. Artıq bu rəqəm 70%-dən artıq. Amma hal-hazırda 2018-ci ilin dekabr ayında vəkillərin bir test, yazılı test imtahanı keçirildi və orada 150-yə yaxın namizəd iştirak edirdi və həmin namizədlərdən səfərimizdə 106 nəfər artıq ikinci mərhələyə keçdi və həmin o növbəti mərhələ davam edir. Və bir neçə gün bundan qabaq, 30 martda artıq növbəti yazılı test imtahanı keçirildi və orada da 240-a nəfər namizəd iştirak edirdi, onda 72% artıq növbəti mərhələyə keçdi. Yəni, vəkillərin sayı demək olar ki, durmadan artıq. Həm də özür istəyirəm. Deməli, vəkilliyə qəbul prosesi artıq elandan elana deyil, daimidir. Hər kəs aparıb sənədlərini verə bilər. Müəyyən say toplanan kimi imtihan prosesinə çıxır. Mən niyə bunu bilirəm ki, yəni cəmiyyətdə kifayət qədər əvvəllər üzr istəyirəm, tutaq ki, 2 ildən, 3 ildən bir keçirilirdi. Amma indi artıq istənilən vaxt aparıb sənədləri verə bilərlər və artıq elan verilib bununla bağlı, yəni imtahanlarda iştirak edə bilərlər. Yəni vəkillərin sayməklə bundan sonra da durmadan da, yəni daha da artırsan. Niyə toxunmaq istədim? Bu vahid orqanizmdir, yəni bəli. Məhkəmə hüquq sisteminin bir bəli, bədənin bəli. İkinci başı da vəkillikdir. Bəli, burada problem nədədir? Bir neçə problem var idi. Birincisi, mövcud vəkillərin coğrafi paylanması. Bakı və Abşeronda toplanmışdı, bəzi inzibati rayonlarda heç ümumiyyətlə vəkil yoxdur. İndi vəkillər kollegiyasının qarşısında duran, indi mən rəhbərlik daha yaxşı bilir, vəzifələrdən biri onların coğrafi paylanması. İkinci, gender məsələsidir. Qadın vəkillərin sayını artırması və s. Yəni, bunlar hamısı vacib məsələlərdir və sonunda gətirib ədalət mühakiməsinin güclənməsinə və ədalətli mühakimə hüququnun həyata keçməsinə xidmət edir. Bir məsələyə toxunmaq istəyirəm. Ola bilər ki, indi o məsələni biraz gec toxunduğumda, o fərmanda əksini tapmış o vəkillərə mübarizə gücləndirilsin, qeyri prosessual hərəkətlərlə bağlı, məhkəmə əməkdaşlarla, digər orqan əməkdaşlarla bağlı. Mən bəzən bizə yanlış təsəvvür var. Çox təəssüf ki, vəkillər arasında yanlış təsəvvür var ki, hesab edirlər ki, vəkilin vəzifəsi hüquqi yardım göstərir şəxsə, nəyin bahasına olursa olsun, kömək etməkdən ibarətdir. Onun üçün istənilən bir nəyin bahasına olursa olsun da. Amma bəzən biz komissiya daxil olmuş müraciətlər zamanında, araşdırma zamanı gördük. Biz bəzən bu tədrisdə də iştirak edirik, bu xüsusilə vəkillərin namizədlərlə, gənc vəkillərlə də bağlı. Vəkilin üç növbədə vəzifəsi ədalət mühakiməsinin bərqərar olmasına xidmət etməkdir. Birinci vəzifəsi onun ibarət. Qanun nədir? Vəkil qanun vasitələrdən istifadə etməklə hüquqi yardımı həyata keçirə bilər. Hər hansı bir qanun vasitələrlə yox. Əslində, hakimdən onların missiyası eynidir. Gedib tutaq ki, şəxslərlə qeyri-prosessual danışıqlarda iştirak eləmək, nəyəsə nail olmaq artıq qanun buna qətiyyən yol vermir. Qətiyyən yox. Bu, Avropa təcrübəsində də belə ki, vəkilin birinci vəzifəsi ədalət mühakiməsinə xidmət edir. O, sonrakı vəzifəsidir ki, o hüquqi müdafiə edir şəxsə, hüquqi yardım göstərsin. Onun vəzifəsidir, amma üç növbət ədalətə xidmət edilməlidir. Vəkil heç vaxt qanunsuz işlər görə bilməz, vəkil məhkəməyə qanunsuz sübutlar təqdim edə bilməz, vəkil məhkəməyə yalan danışa bilməz. Bu, bugünkü gündə qanun tələbidir, davranış qaydalarının əsasnamənin tələblərdir. O müdafiə elədiyi adamın siyasi tərəfdaşı deyil də, yəni onun hüquqi partnyorudur. çox düzgün qiymətləndi. Onun hüquqi, mən baxıb, bilmirəm, bu məsləhət olsa verərsə efirdir. Almaniya, mən bu yaxınlarda orada olanda, mən Almaniya qanunvericinin çalışını daha dərin öyrəndim. Onların vəkili fəaliyyətlə bağlı ilk müddialardan biri nədir? Vəkilin vəzifəsi ədalətə xidmət eləməkdir. Bugünkü gündə də bizdə də prinsiplərdən biri, vəkilin bir neçə çox prinsipləri var, qanun ali prinsipi, aşağılıq, konfidensiallıq və ədalət prinsipidir. Yəni, vəkil ədalətli olmaq, bəzən görürsə, xüsusilə gənc vəkillərdə belə təəccüb doğurur ki, vəkil necə ədalətli olur? Mən hüquqi yardım göstərirəm, bu səhv oldu, düz oldu, mən hüquqi yardım göstərməm. Göstərsin, hüquqi yardım göstərsin, amma digər yardımlar yox, qanunlar kənar yardımlar yox. Biz mütləq bunu qeyd eləməliyik. Fərmanda çox mühüm məsələlərdən biri də bu ekspertiza. Mövcud əvvəla Ədliyyə Nazirliyinin Məhkəmə Ekspertiza Mərkəzinin potensialının artırılması, indi onlarla bağlı torpaq sahəsi ayrılıb, yeni binalar, yeni qurğuların alınması, bu bir məsələ, Ədliyyə Akademiyasının potensialının artırılması və üstə gələk bu da bir inqilabi dəyişiklikdir, alternativ
ekspertiza məsələləri indi. Yəni belə deyək ki, kimsə deyir ki, bu dövlət ekspertizası və s. alternativ ekspertiza məsələsi də bu fərmanda öz əksini tapıb. İndi onun gələcəkdə necə olacaq? Alternativ məhkəmə varsa, alternativ ekspertiza. Yox, ekspertiza məsələn özəl ekspertiza mərkəzləri yarana bilər. Yəni bu artıq fərman da onun deyək əsası qoyulub. Bir də orada bir məsələ vacib məsələ qaldı. Yadda düşdüyəm biz deyirik, məhkəmə qərarlarının icrasından bağlı. Bəli. Bugünkü gündə mən acı bir misal seçim. Dünənləri mən bir şəxslə görüşmüşəm, hüquqi yardımla bağlı. Və o Azərbaycan vətəndaşı deyil. Deyir, 13 suallarından biri olucu, tutaq ki, məhkəmə qərar çıxartdı, qətnamə çıxartdı, bu icra olunacaqmı? Yəni, onu birinci növbədə icra maraqlandırır ki, bu nəticəsi. Bəli. Bugünkü gündə çox düzgün olur, o fərmanda toxunulub. Mən inanıram ki, bu icra sahəsində də mühüm bir adımlar atılmasına. Yəni hakimlikdən tutmuş, qanunvericilikdən tutmuş hakim, vəkil, məhkəmə hüquq şurası, Ədliyyə Nazirliyi, Ali Məhkəmə və icraya qədər bütün zənciri əhatə edir. Hətta biraz da aparıb istintaqdan başlamış, belə deyək, bütün yəni ədalət mühakiməsinin kompleks belə deyək, əhatə eləyir. Yəni, Avropa Konvensiyasının 6-cı maddəsi nədir? Həm o, deyək ki, istintaq, həm məhkəmə, həm də icra məsələsini əhatə eləyir. Yəni, üçündən bir icra olunmayanda artıq konvensiyanın 6-cı maddəsinin pozulması kimi gedir. Bu fərmanda, bax, o, belə deyək, hamısı görünür. Həm də yenə əvvəldə yəni başlamışdır, əvvəldə dedik, bütün bu mərhələlərin hər birində də fərman problemə vətəndaşın və müdafiənin mövqeyini qoxur. Müdafiənin. Yəni, bu çox mühüm fərqdir. Ədalətin bərqərar olunması və vətəndaş hüquq və azadlıqlarının təmin olunması. Bu çox mühüm yəni ki, məqamdır. Onu istədim sonunda vurğulayım. Çox sağ olun. Təşəkkür edirəm studiyamıza gəldiyinizə görə. Xatırladıram ki, studiyamızın qonaqları Vəkillər Kollegiyasının İntizam Komissiyasının sədri Şahmar Məmmədov və hüquq müdafiəçisi insan hüquqları məsələləri üzrə işçi qrupunun üzvü Sahib Məmmədov idi. Biz onlarla Prezident İlham Əliyevin son məhkəmə hüquq islahatlarının dərinləşdirilməsi ilə bağlı son fərmanının müddəalarını müzakirə edirdik. Belə, sağ olun, növbəti görüşədək.